1980-ci illərdə məktəbkə bargən mən, orta məktəbkə bargən mən. Şu məktəbkə bargənimdə birinci sınıf demək oxucusu mən, Sovet dövrə Kiril əlifbası, əlifbesini oxtədi, ə, bə, və, g, d, deyib. Şunu örgətkən zat, şunu oxutkən birinci ustazım Allahını bəytəkə ihsan qıbdılar. Yana bir ustazımız, məktəbdə oxuyan ustazımız 1 milyon son pul verib, iman yaptılar. Qarı, bizəni pul nəmə bölərkən, indi az bu seyəm, şu fırsatdan faydalanıb, cəmanın ortasidə, şu ustazlarım gəbir, bir cevap qumaq çiydim. Ey ustazlar, sizler bergen püllerini, sizler bergen qigen ihsanını, yeryüzdeki milyarderler, milyonerler qilalmaydı, hatırlayacağım bolsun. Sizler oxutup qoygan insanlardan bittesi, domla bo'lib ishlar yaptı, şu işlerini tashkilotchisi. Elhamdülillah. Bunaqadan minglaganini o'qitgan. Mana shular sabr qilib, chidam bilan, sabot bilan bir bolaga harf o'rgatgan. O'sha o'rgatgan harfini orqasidan Qur'on o'qidik. Hadis o'rgandik, e'tiqod o'rgandik, tarix o'qidik, adabiyot o'qidik. Ey ustozlar, sizlarni qilgan ehsoningizni hech kim qilolmaydi. Siz uyalmang. Sizni bergan narsangizni hech kim berolmaydi. İloha baxtimizga sizlar sog' bo'linglar ustozlar. Baxtimizga omon bo'linglar. O'sha sizlarni sabotingiz, sizni yuragingiz, sizni mehringiz o'qituvchilarimizning mehridan qolganlarga ham Alloh nasib qilsin. Qachon qarasa birov mushlashib uradi o'qituvchini, bittasi qamiydi, iya bu. Ey birodarlar, ustoz o'rgatuvchi, ustoz muallimni urib bo'lmaydi, uni qamab bo'lmaydi. Allohdan qo'rqish kerak.